Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xəbər verdiyimiz kimi Türkiyə, Azərbaycan və Şimali Kipirdə fəaliyyət göstərən televiziya və radio kanalları Türkiyə Təkürək adı altında zəlzələdən zərər çəkənlərə yardım kampaniyası çərçivəsində ortaq yayım həyata keçirib. Qafqaz İnfonun məlumatına görə Azərbaycanlı iş adamı Palmali Holdingin prezidenti Mübariz Mənsimov da bu kampaniyada iştirak edib. Belə ki, Mübariz Mənsimovun nümayəndəsi canlı efirdə tanınmış türkiyəli sənətçi Hülya Afşara zəng edərək, Palmali Holding rəhbərinin də ianələrə qoşulmaq istədiyini bildirib. Hülya Afşar ianələri qeyd edərək onları canlı efirdə səsləndirib. Bunlar 2 milyon türk lirəsi, 200 prefabrik ev, 130 çadırdan ibarət çadır şəhərciyi, mənzil tikintisində 100 evin tikilməsində sponsorluq və 500 tələbəyə təhsil dəstəyindən ibarət olub. Qeyd edək ki, bundan başqa Palmali Holdingin zəlzələdə zərər çəkənlər üçün fərdi olaraq başlatdığı yardım kampaniyasının dəyəri 25 milyon TL-ni ötüb.